Bugün Milli Təhlükəsizlik Nazirliyinin aprel ayında apardığı axtarış tədbirləri nəticəsində saxlanılan Nurçu təriqətinin bir qrup üzvlərinin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Yasama məhkəməsində baş tutan prosesə zərər çəkən şəxslər gəlməyib. Məhkəmə və sədrliyi edən hakim zərər çəkənlərin artıq üçüncü dəfədir ki, prosesdə iştirak etmədiyini bildirib. Təqsirləndirilən İsmail Məmmədov, Zəkəriyyə Məmmədov, Eldəniz Hacıyev, Ruslan Səbzəliyev və Şahin Həsənov dini ayinlərin icrası adı altında vətəndaşların hüquqlarına qəsd etmə maddəsi ilə ittiham olunurlar. Cinayət məcəlləsinin bir neçə maddəsi üzrə təqsirləndirilən şəxslər 5 ay həbsdə olsalar da, daha sonra onların barəsində verilən qərar ev dustaqlığı ilə əvəzlənib. Dini ayinləri keçirdəndə bu şəxslər hakim salıblar və onların narahatlığı yaradıblar onlarda. Biz bir gün bu məsələni qaldırdıq və sübut eləmək istədik ki, belənti əməllər olmamışdı. Ona görə cinayət işinə xitam verilməlidir, bəraət edici əsaslarla. Elə cinayət işinin özündən biz statlar gətirdik. Məsələn, o qonşular hansılar ki, şikayət edirlər səs-küydən, həmin küçədə deyil, tamam ayrı küçədə yaşayırlar.